Yeni Azərbaycan Partiyası Bərdə rayon təşkilatının video formatda 11-ci hesabat konferansı keçirilib. Hesabat məruzəsi ilə çıxış edən YAP Bərdə rayon təşkilatının sədri Fəqət Şadlinskaya bildirib ki, bugün YAP Azərbaycan cəmiyyətinin siyasi, iqtisadi, sosial, mədəni həyatında uğurlu layihələrlə, həmçinin ölkəmizin ictimai siyasi həyatında həlledici rol oynayır. Qələbələr Partiyası olan YAP zəngin və şərəfli inkişaf yoluna malikdir. Fəqət Şadlinskaya qeyd edib ki, YAP Bərdə rayon təşkilatının 148 ərazi ilk partiya təşkilatının sıralarında 11256 nəfər partiya üzvü var. Onlardan 4846 nəfəri qadınlar, 3586 nəfəri gənclərdir. Ötən konferansdan keçən müddət ərzində təşkilat sıralarına 675 nəfər qəbul olunub ki, onların 385 nəfərini qadınlar, 429 nəfərini isə gənclər təşkil edir. Sonra YAP Bərdə rayon təşkilatının nəzarət təftiş qrupunun sədri Əsgər Əsayev hesabat məruzəsi ilə çıxış edib. Müzakirələr zamanı çıxış edən Qarabağ Dirçəliş Fondu Müşahidə Şurasının üzvü, Milli Məclisin deputatı Fatma Yıldırım, Sosial Təhqiqatlar Mərkəzinin direktoru, Milli Məclisin deputatı Zahid Oruç, Bərdə rayon icra hakimiyyəti başçısının birinci müavini Vahid Qarayev, YAP Bərdə rayon təşkilatı Gənclər Birliyinin sədri Elşən Məmmədov, rayon təşkilatının şuri üzvü Tofiqə Məmmədova hesabat dövründə görülən işlərdən bəhs ediblər. Konfransda çıxış edən YAP Mərkəzi Aparatının Təşkilat Şöbəsinin müdiri Əhliman Tağıyev bildirib ki, Yeni Azərbaycan Partiyasının xalq, dövlət qarşısındakı böyük xidmətləri bu nəhəng təşkilatın cəmiyyətdəki mövqelərini get-gedə daha da möhkəmləndirir. İnsanların bu partiyanın ideoloji siyasi xəttinə dəstəyini gücləndirir. 29 il şərəfli yol keçən, bütün çətinliklərdən uğurla çıxan Yeni Azərbaycan Partiyasını qarşıdakı illərdə daha möhtəşəm nailiyyətlər gözləyir. Yeni Azərbaycan Partiyasının güc mənbəyi, yaradıcısı olduğu Ulu Öndər Heydər Əliyevin zəngin irsi və son 18 ildə bu siyasəti uğurla davam etdirən Prezident İlham Əliyevin təkmil istiladları gələcəyi daha böyük inamla adımlamağa əsas verən İnkişaf strategiyamızdır. Konfransda YAP Bərdə rayon təşkilatının hesabat dövrü ərzindəki fəaliyyəti qənaətbəxş qiymətləndirilib.